Vaxtınız xeyir olsun Xırdalanda. Əsas prospektin düz kənarında. 50 kvadratlıq mənzil çəkib təqdim edirik sizlərə. Giriş hissəni görürsünüz. Bu isə evin sanuzelidir. Çox əla təmir var. Səliqəli təmir olunub. Və bu binada mənzillər demək olar ki, satışı çox qalmır. Çünki həm tikilişinə görə, həm yerinə görə təmirini görürsünüz də. Təmirinə görə də lap əla bir təklifdir. Bura isə evin yataq otağıdır. Kombi sisteminə kimi çəkilib, binada qaz var. Sənət işlərinə gəlincə isə ilin əvvəlində inşallah qapısa da veriləcək. Hələ ki, müqavilə iləndir. Çünki binada qaz da var. Qaz sayğacını görürsünüz. Bu isə kombinin yeridir. Mətbəx hissəni də gördünüz. Bir daha qeyd edim. 50 kvadratlıq mənzil, 2 otaqlı mənzil 55 min manata təklif olunur. Kanala abunə olub bildirimləri açmağı unutmayın ki, yeni çıxan videolardan xəbərdar olasınız. Təşəkkürlər.